4 April 2021-ci il tarixində sosial şəbəkələrdə Neftçala rayonunun 9-cu sinif şagirdinin zorakılığa məruz qaldığı barədə məlumat yayılmışdı. Artıq məhkəmədə həmin şəxsin hökmü oxunub. Bu sözləri Unikal Orqa açıqlamasında Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinin sədri Mehriban Zeynalova bildirib. Onun sözlərinə görə, zorakılığı törətmiş şəxs 14 il 6 ay müddətində azadlıqdan məhrum edilib.